Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonradək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub. 2 mərtəbə 6 otaqdan ibarətdir. Sənədi torpağın çıxarışıdır. Evə də çıxarış almaq olar. Evdə də yaşayış olduğu üçün hər bir şəraiti var. Satış zamanı əşyalar evdə qalacaq. Həyətdə besedkası da var. Ev yerləşir Sabunçu rayon Zabrat Məhəmmədi yolunda. Mərkəzi yola yaxın məsafədədir. Yerləşdiyi yerdə qeyd etdiyim kimi hündür yerdir. Daxil olaq evə. Daxil olduq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü 3-10'dur. Mərtəbə arası monolit betondur. Qeyd etdiyim kimi sənəddə torpağın çıxarışıdır. Evə də çıxarış almaq olar. Girişdə sağ tərəfdə hamam və sanitar qovşaq ikisi birlikdə duş kabininə qədər quraşdırılıbdır. Dəhlizin sonunda mətbəx yerləşir. Mətbəxdə istif oldu. Dəhlizin sonunda solda bir yataq otağı və girişdə dəhlizdən solda qonaq otağı yerləşir. Pol laminatdır. Birinci mərtəbədə bir yataq otağı, qonaq otağı, mətbəx, hamam və sanitar qovşaq yerləşir. Qalxaq ikinci mərtəbəyə. Bura ikinci mərtəbənin dəhlizi, dəhlizdən otaqlara paylanılır. Pol laminatdır. Pilləkəndən sol tərəfdə balkon. Bir yataq otağı. İkinci otaq. Dəhlizdən sağda hamam və sanitar qovşaq. Üçüncü otaq. Və dördüncü otaq. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat Məhəmmədi yolunda mərkəzi yola yaxın məsafədə 2 sot torpaq sahəsində 2 mərtəbə 6 otaq həyət evi satılır. Mərtəbə arası monolit betonlu, sənədi torpağın çıxarışıdır. Evə də çıxarış almaq olar. Kanalizasiya sistemi mərkəzidir. Ətrafı da tam yaşayışdır. Satış zamanı əşyalar evdə qalacaq. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.